Mərakeş Kral Donanmasının patrol gəmisi Atlantik okyanında 196 qeyri-qanuni miqrantı daşıyan qayıq aşkarlayıb. Bu barədə Məğrib Ərəb Press məlumat yayıb. Qeyd olunub ki, miqrantları Kanar adalarına aparan gəmi okyanda çətinliklə üzləşib. Qayıqda miqrantlardan birinin meyidi də aşkarlanıb. Bütün miqrantlara lazımi köməklik göstəriləndən sonra onlar Daxra limanında jandarma əməkdaşlarına təhvil verilib. Bildirilib ki, miqrant axınının əsas istiqaməti İspaniyadır.